Bu qısa müddətdə mümkün deyil deyə düşünürəm. Və bu ili vermək də çox çətindir. Məsələn, xərçən vaksinasiyası ilə çox insan gözlənir. Məsələn, dünyanın əməkli insanların bir qismi, hətta dünən oxudum, Bill Gates bir çıxışında bildirib. Düz o elm sahəsində deyil, əsas o kompüter texnologiyası, amma yenə də o özü müxtəlif xərçəng üzərində tədqiqatları çox böyük vəsaitlərin bir insan olaraq bildirdi ki, xərçəng vaksinasiyası çox önəmlidir və ümid olunur ki, hər bir insan öz şəxsi genomu üzərindən xüsusi maddələrdən ibarət bir kompozisiya hazırlanacaq və insanlara tətbiq olunacaq və biz artıq xərçəng xəstəliyinin sonunu gətirə bilərik. Amma bunun özündə də hər hansı bir il vermək olmur. Mən isə öz sahəmdən demək istəyərdim ki, genom, gen mühəndisliyi ilə, genlərini dəyişməklə bunları qısa müddətdə bəlkə də bitirmək olar. Dediyim kimi, xərçəng çox böyük bir sahədir və onların hər növləri, yarım növü, onların da yarım növləri və o qədər bölünür və hərəsinin də öz böyümə mexanizmi var. Ona görə çox çətin dünyadır. Biz gələ bunların tam ortaq bir nöqtəsi tapla və o ortaq nöqtə üzərinə hədəflənə, onda biz xərçəngi bitirməsi və o ortaq nöqtənin tapılması baxımından bugün dünyanın ən müasir universitetləri, ən mükəmməl universitetləri, mükəmməl laboratoriyalar da çox azizdir, çox təəssüf. Ona görə inanmıram ki, yaxın müddətdə bitsin, bütün xərçəng sonunu demək istəyirəm. Amma bəzi xərçəng növləri yaxın müddətdə 100% bitəcək. Buna inanırıq, çünki artıq başlayıb. Məsələn, sizə nümunə deyim, bəzi xərçəng növlərinin artıq səbəbləri bəllidir. Məsələn, biz deyirik ki, səbəbi bəlli deyil, bütün xərçəng elə deyil. Əlbəttə ki, əksər növü bəlli deyil, ancaq qadınlarda uşaqlı boynu xərçəngi var ki, onun səbəbi human papilloma virusudur. Xüsusilə də 16-18-ci strainlərdir. Bu papilloma virusu, HPV, bunu hətta kəşf edən uşaqlıq boynu xərçənginə səbəb olan bu virusu kəşf edən Alazıda da yaşayır. Və özü Almandır və Almaniyadadır. Alman xərçəng araşdırma mərkəzi var. Deutsche Krebs Forschung Zentrum deyilir. Həmin orada fəaliyyət göstərir. Hal-hazırda da o laboratoriyası işləyir. Və o insan həmin HPV virusundan ibarət vaksinasiya da yaratdı. Və bu vaksinasiyanı qadınlar gərək, onların özü yaş periodu var, o yaşda qadınlarımız vaksinasiya olunur. Buradan elə fürsət istifadə bildirmək istərdim ki, Azərbaycan xanımlarına ki, həmin vaksinasiya olunsunlar ki, ən azı bilinən bir xərçəng növüdən özlərini qarantiləsinlər. Bu, uşaqlıq boynu xərçəngində, cervical kanser deyilir. Məsələn, belə, amma əlbəttə ki, əksər növü bilinmir, yəni laboratoriyalar, dünyanın əməkli universitetləri acizdir. Yeni-yeni müxtəlif metodlarla çalışılır ki, qabağa alınsın, amma təəssüf ki, azizik, bildiyiniz üçün milyonlar insan hər il dünyanın bütün ölkələrində xərçəngdən dünyasına dəyişir, təəssüf.